İkinci qrup sınaq 16. Birinci sual. Mərkəzi O1 və O2 nöqtələrində olan çevrələr C nöqtəsində xaricdən toxunur. AB parçası çevrələr üçün ortaq toxunan olub uzunluğu 12-dir. O1 mərkəzli çevrənin uzunluğu 18 pi olarsa O2 mərkəzli çevrənin uzunluğunu tapın. Deməli, AB məsafəsi şərtə görə 12-dir. O1 mərkəzli çevrənin uzunluğu 18 pidirsə, onda onun radiusu 9-a bərabərdir. Bu məsafə 9-dur. O1, O2 məsafəsini birləşdirək. O1, O2 nöqtələrini daha doğrusu birləşdirək. Və O2, B nöqtələrini birləşdirək. Onda O1C 9 olacaq. O2C R olsun. Və toxunma nöqtəsində çəkilmiş radiusa perpendikulyar olduğuna görə burada O1A, B və O2B bucaqları 90 dərəcədir. Yəni fiqur düzbucaqlı trapesiyadır. Fiquru təzədən təsvir edirəm. Bura 12, bura 9. Yan tərəfi 9 üstə gəlir. Kiçik oturacağı R-dir. Buradan hündürlüyü çəksək, onda hündürlüyü 12-dir. Bu hissə R olacaq. Qalan hissə isə 9 çıxılsın R olar. O1, O2K düzbucaqlı üçbucağından R-i tapa bilərik. Pifaqor teoreminə görə 9 üstə gəl R-in kvadratından 9 çıxılsın R-in kvadratını çıxsaq 144 eləməlidir. Onda buradan alırıq ki 36 R bərabərdir 144, R bərabərdir 4-ə. Düzgün cavab olacaq. Burada çevrənin uzunluğunu soruşurdu. Çevrənin uzunluğunu tapaq. C bərabərdir. İkinci çevrənin uzunluğu 2 vurulsun pi vurulsun R. Bu da bərabərdir 8 piyə. Burada müxtəsərmə düsturlarından alınan nəticədən istifadə elədim. Yəni, onda yazım burada. A üstə gəl B-nin kvadratından. A çıxılsın B-nin kvadratını çıxdıqda qalır burada 4AB. Açıb da onu sadələşdirib də tapmaq olar. Birinci sualda düzgün cavab B variantı olacaq. İkinci sual. A və B bir-birindən fərqli sadə ədədlərdir. Əbobu 196-dır və əkob soruşulur. İndi bu ifadədə deməli, bu bərabərlikdə A kvadrat B üstü 5 və A kubu B kvadratın əbobu 196-dırsa, burada orta vurğu mötərizə xaricinə əbob qarşısına çıxarda daha doğrusu. Burada orta vurğu A kvadrat B kubudur. Daha doğrusu B kvadrat. A kvadrat B kvadratı çıxarsa qalacaq burada əbob B kubu A'nın kubu bərabərdir 196. Yəni, A kvadrat, B kvadrat vurulsun bu ifadə əbob B kub, A kub 1-ə bərabər olacaq. 196-dır. Buradan alarıq ki, AB hasili bərabərdir 14-ə. Müxtəlif sadə ədədlərin hasili kimi 14-dür. 2 vur 7 kimi göstərmək mümkündür. A bərabər 2, B bərabər 7 və yaxud B bərabərdir 2, A bərabər 7 yazmaq olar. Bizdən soruşulan əkob A kub B, A kvadrat B kubdur. Buradan da orta vuruğu çıxardaq. Burada orta vuruq yenə A kvadrat var və bir də B var. A kvadrat B mötərizə xaricinə çıxır. Burada qalır əkob A. Onda buradan alınacaq A kvadrat B. Yenə də A və B kvadrat da qarşılıqlı sadə olduğuna görə onların əkobu hasilinə, yəni A vur B kvadratına bərabər olacaq. Nəticədə aldıq A kubu B kubu.
Deməli A kubu B kubu. AB 14-dürsə A kubu B kubu 14-ün kubudur. Bu da yəqin ki 2744 eləyəcək. Y variantı. Növbəti sual. ABCD düzbucaqlısında ACD 75 olarsa, AC 16 olarsa düzbucağın sahəsini tapın. ACD 75'dir. Bura 75 dərəcə. Bura 75 dərəcə. Daha sonra AC 16. AC 16'dır. Düzbucaqlının sahəsini tapın. Düzbucaqlının sahəsini tapmaq üçün o biri diaqonalda çəkək. 75, 75. Onda bura 150. Diaqonallar arasındakı bucaq 30 olar. Düzbucaqlının sahəsi S bərabərdir 2-də 1, D1, D2, sinus alfa. Qamma yazaq. Diaqonallar arasındakı bucaq. 2-də 1, diaqonalları düzbucaqlıda bu istənilən qabarıq dördbucaqlının sahəsini tapmağa imkan verir. Diaqonallar düzbucaqlıda bərabər olduğuna görə 16 vurulsun, 16 vurulsun. Sinus 30'da da 2-də 1 eləyəcək. 2 dəfə 2, 4. 4 ilə 16-nı ixtisara aparsaq 4 dəfə 64. Cavab eləyəcək C variantı. Daha sonra 4-cü sual. L1 və L2 düz xətləri qarşılıqlı perpendikulyar olarsa, A nöqtəsinin koordinatlarını tapın. İki düz xət perpendikulyardırsa, onların bucaq əmsallarının hasilləri 0-a bərabərdir. Birinci L1 düz xəttinin bucaq əmsalını tapaq. L1 düz xəttinin bucaq əmsalını tapmaq üçün L1-in bucaq əmsalı K1 olsun. K1 bərabərdir Y2 çıx Y1 böl X2 çıx X1 düsturundan istifadə edəcəyik. L1-ə aid olan iki nöqtə məlumdur. Biri -4, 0-dır. Digəri isə 0, 3 nöqtəsidir. Onda K1-i hesablasaq, yuxarıdakı düstura görə Y2 çıx Y1 eləyəcək 3 bölünsün 4. 4-də 3 elədi. Birincinin bucaq əmsalı. İkinci düz xətt buna perpendikulyar olduğuna görə iki düz xəttin perpendikulyarlıq şərti belədir. İki düz xətt perpendikulyarsa bucaq əmsallarının hasili -1-dir. Ona görə də buradan biz K2-ni tapsaq eləyəcək -1 böl K1. Bu da bərabərdir -3-də 4 olacaq. İndi ikinci düz xəttdə A nöqtəsinin koordinatlarını soruşur. Birinci düz xəttin və ikinci düz xəttin tənliyini yazsaq. Birinci düz xəttin tənliyi oldu. Y1 Y bərabərdir L1 düz xəttin tənliyi. Deməli 4-də 3x üstünə gəlinsin 3. Çünki B bunda 3-dür. İkinci düz xəttin tənliyi olacaq. Y bərabər -3-də 4x üstünə gəlinsin. Bunda isə yəni Y oxun kəsdiyi nöqtə sərbəst həddə. Ona görə də 5-ə bərabərdir. Bunların kəsişmə nöqtəsi soruşulur. Kəsişdirib tapaq. Harada kəsişir. Bunu üçbucaqlarla da yazıb tapmaq olar. Düzbucaqlı üçbucaqlardan da istifadə edib yazmaq olar. Mən funksiya ilə yazdım. Bərabər götürək. 4-də 3x üstünə gəl 3 bərabərdir -3-də 4x üstünə gəl 5. Bərabərləşdirsək, dəyişənləri bir tərəfə yığaq. Üstünə gəl 3-də 4x bərabərdir 2. Ortaq məxrəc 12-dir. Deməli 9, 16, x bərabər 2. X-i tapırıq buradan 24 böl 25. X 24 böl 25-dir. Yerinə qoyub hesablama aparsaq, y-də bərabər olacaq 25-də 93. Cavab olacaq A variantı. 5-ci sual. Ardıcıllığın ilk ədədinin cəminin düsturu verilib. A4-dən A8-ə kimi hədlərin cəmi soruşulur. S-n bərabərdir 3n kvadrat üstünə gəlsin 5n. A4, A5, A6, A7, A8-in cəmi verilibsə, ədədi silsilənin məlum xassəsinə görə A6 A5 ilə A7-nin ədədi ortasıdır. Yəni A5 və A7-ni toplasaq 2-yə bölsək A6 olacaq.
Eyni xassəyə görə A4 və A8-in də ədədi ortası yenə A6-ya bərabərdir. Bunlardan alırıq ki, A5 və A7-nin cəmi 2A6-dır. A4 ilə A8-in cəmi də o da 2A6-dır. Onda bu cəm bərabər olacaq. Bu cəm bərabər olacaq. 2A6 üstünə gəl A6 üstünə gəl 2A6, yəni 5A6-ya. Biz A6-nı hesablasaq, bunu da hesablamış olar. A6-nı da bu düstura görə hesablaya bilərik. Burada Sn çıxılsın Sn minus 1 bərabərdir AN. Yəni ilk n əddin cəmindən ilk n minus 1 əddin cəmini çıxanda n-inci ədd qalır. Onda n-in yerinə 6 qoysaq, S6 çıx S5 bərabərdir A6-da. S6. S6 n-in yerinə 6 qoyub hesablasaq, 6-nın kvadratı 36. 36-nı 3-ə vursaq 108. Çıxılsın 30. Üstünə gəlsin 30. O elədi S6. Çıxılsın S5. N-in yerinə 5 qoysa 5-in kvadratı 25. 3-ə vursaq 75. Üstünə gəl 25 bərabərdir A6-ya. Deməli A6-nın qiymətini hesablaya 108 elədi 138. 138. Burada da 75 25 də bu da 100. 138-dən 100 çıxsa qalır 38. 38. İndi bizdən 5A6 soruşulur deyə 5A6 bərabərdir 5 dənə 38. 5 vurulsun 38. Bu da bərabərdir 190. Cavab olacaq C variantı. 6-cı sual. Alfa və beta iti bucaqlar alfa üstə gəl beta pi bölü 2 olarsa, sinus 3 alfa üstə gəl 4 beta mənfi 0,6 olarsa, tangens 2 alfa üstə gəl 3 beta ifadəsinin qiymətini hesablayın. Deməli biz buradan betanı tapsaq, beta bərabərdir pi bölünsün 2 çıxılsın alfa. Bunu nəzərə alaq birinci bu ifadədə. Sinus 3 alfa üstünə gəl 4 beta. Yəni betanı 4-ə vursaq eləyəcək 2 pi çıx 4 alfa. Şərtə görə bu mənfi 0,6-dır. Sadələşdirək biraz. Sinus 2 pi çıxılsın alfa bərabərdir mənfi 0,6. Çevirmə düsturuna görə bu sinus alfaya bərabər, mənfi sinus alfaya bərabərdir. Onda buradan sinus alfanı taparıq 0,6. Sinus 0,6'dır. Alfa və beta iti bucaqlardırsa, onda buradan biz kosinus alfa bərabərdir 0,8 olduğunu deyə bilərik də. Tangens 2 alfa üstünə gəl 3 betanı da betanın vəzinə pi bölü 2 çıx alfa yazmaqla sadələşdirək. Tangens 2 alfa üstünə gəl 3 pi bölü 2 çıx 3 alfa. Bu da bərabər olacaq tangens 3 pi bölü 2 çıxılsın alfa. Çevirmə düsturuna görə o eləyəcək kotangens alfaya. Kotangens alfada kosinus alfa bölü sinus alfa olduğuna görə olacaq 0,8 bölü 0,6, yəni 4 bölünsün 3. 6-cı sualda düzgün cavab olacaq A variantı. 7-ci sual. X bərabəri 0,4 çıxılsın kök altında 2 olarsa bu ifadənin qiymətini hesablayın. 4-cü dərəcədən x üstünə gəl 4-cü dərəcədən 2 bölünsün kök altında x çıxılsın kök altında 2 vurulsun ikinci kəsiri tərsinə çevirirəm. 4-cü dərəcədən x çıxılsın 4-cü dərəcədən 2-ni yuxarıda x üstə gəl kök altında 2-ni aşağıda yazıram. Daha sonra birinci kəsirin məxrəcin vurğuları ayırsaq kök altında 4-cü dərəcədən x çıx kök altında 4-cü dərəcədən 2 vurulsun kök altında 4-cü dərəcədən x üstünə gəl kök altında 4-cü dərəcədən 2. Surətdə də kök altında 4-cü dərəcədən x üstünə gəl kök altında 4-cü dərəcədən 2 vurulsun kök altında 4-cü dərəcədən x çıx kök altında 4-cü dərəcədən 2 bölünsün x üstünə gəl kök altında 2 bərabərdir
Bunları ixtisar aparsaq, bunları bir kəsirdə yazaq. Nəyin ixtisar getdiyini aydın şəkildə görə bilərsiniz. Demək, surətdə bu qaldı. Vursaq kəsirləri, surətləri bir-birinə, məxrəclərini bir-birinə vurur. Məxrəcdə də bu qalacaq. Belə. Və ixtisarlar getdi. Qaldı nəticədə ifadə sadələşdi. İfadə oldu 1 bölü x üstünə gəl kök altında 2. Və x-in əvəzinə də qiymət verib orada yazaq onu hesablayaq. 1 bölünsün, x-in əvəzinə 0,4 çıxılsın kök altında 2 verir. Üstünə də kök altında 2 gəlsək, qalar 1 bölü 0,4. 1 bölü 0,4 də eləyəcək. Deməli 2-də 5. 2 tam onda 5. Düzgün cavab olacaq B variantı. 8-ci sual. A-nın hansı ən kiçik müsbət qiymətində integral A-dan 2 pi bölünsün 3-ə kosinus x, kosinus 5x vur kosinus 2x dx bərabər olacaq bu deməli integrala. Burada integral 2 pi bölü 3-dən a-ya sinus 5x vur sinus 2x dx-in əvəzinə integralın sərhədlərinin yerini dəyişdikdə integralın qiyməti dəyişir deyə yaza bilərik belə. 2 pi bölünsün 3 sinus 5x sinus 2x dx çıxılsın 3-də 1 yaza bilərik. Daha sonra bu ifadəni digər tərəfə keçirsək, sol tərəfə keçirsək alarıq. İntegral A-dan 2 pi bölünsün 3-ə kosinus 5x kosinus 2x dx üstünə gəl integral A-dan 2 pi bölünsün 3-ə sinus 5x sinus 2x sinus 2x dx. Bu bərabərdir. Mənfi 3-də 1 olacaq. Bu ifadəni fərqin, demək, cəmin integralı integrallar cəminə bərabər olduğuna görə yaza bilərik. A-dan 2 pi bölünsün 3-ə kosinus 5x kosinus 2x üstünə gəl sinus 5x sinus 2x. Bu ifadə də bizə kosinus 5x çıx 2x-in açılışını verəcək. Bərabərdir mənfi 3-də 1. Yəni integral A-dan 2 pi bölünsün 3-ə kosinus 5x çıx 2x eləyir kosinus 3x dx bərabərdir mənfi 3-də 1. Kosinus 3x-in də integralı bərabərdir 3-də 1 sinus 3x A-dan 2 pi bölünsün 3-ə bərabərdir mənfi 3-də 1. Deməli alırıq ki sinus 3x A-dan 2 pi bölü 3-ə kimi sərhədlər bərabərdir mənfi 1. 2 pi bölü 3 qoyanda bunun yerinə 2 pi bölü 3 qoysaq eləyəcək sinus 2 pi. Çıxılsın aşağı sərhəddi yerinə yazdıq sinus 3-ə bərabərdir mənfi 1. Sinus 2 pi də 0-a bərabərdir. Buradan alırıq ki sinus 3a bərabərdir 1. A-nın hansı ən kiçik qiymətində soruşulur? Yəni A ən azı neçə olmalıdır? Sinus 1-i alır 90 dərəcədə. Bunun da ən azı 90 dərəcə olmalıdır. 90 dərəcənin olması üçün gərək 3a bərabərdir. Pi bölü 2 olsun. A-nı tapsaq pi bölü 6. Deməli ən kiçik pi bölü 6 olduqda mümkündür. Cavab A variantı 8-də. 9-cu sual. Bütün ədəd oxunda təyin olunmuş fx funksiyası üçün bu bərabərlik doğru olarsa fx-i tapın. 9. Fx çıxılsın 3 f mənfi x 12-dir. X-in yerinə mənfi x yazsaq alarıq belə. Çıxılsın 3 fx bərabərdir 12. Bunu alarıq. İndi burada sistem tənliyi kimi həll edib buradan fx-i tapa bilərik.
Deməli, belə eləyək. İkinci ifadəni 3-ə vururam. İkinci ifadəni 3-ə vuraq. Burada 3 vurulsun. Bu olacaq 9. Bu da olacaq. Vurulsun 3. 36. 3-ə vurandan sonra bunları tərəf-tərəfə toplasaq, bunlar islah olunacaq. Baxın. Bunlar islah olundu. Qalacaq -8fx bərabərdir 36. Bu da 12, 48. Onda fx'i tapsa buradan 48 -8-ə bölsək -6. Cavab olacaq D variantı. 10. Düzgün piramidanın oturacağının sahəsi yan səthinin sahəsinin 80%-ni təşkil edir. Düzgün piramidanın oturacağının sahəsi S oturacaq bərabərdir. Yan səthinin S yan vurulsun 0,8. Piramidanın oturacağındakı ikiyüzlü bucağı tapın. Piramidanın oturacağındakı ikiyüzlü bucağı tapmaq üçün bilirik ki, S oturacaq bərabərdir. S yan vurulsun kosinus fi'dir. Buradan kosinus fi bərabərdir. S oturacaq bölü S yan. Bu da bərabərdir 0,8. Onda fi bərabərdir. Arc kosinus 0,8. Arc kosinus 0,8. Cavablarda görürük ki, arc kosinus 0,8 yoxdur. Arc sinus var və arc tangens var. Bunu arc sinus 0,6-da yazmaq olar. Yəni kosinusu 0,8 olan iti bucağın sinusu 0,6-ya bərabərdir. 11-ci sual. 3z üstünə gəl 4, z-in qoşması bərabərdir. 1 üstə gəl 3i bölünsün 3 çıxılsın i ifadəsində bərabərdir. Z ədədinin xəyali hissəsinin əmsalını soruşur. Burada z hər hansı bir kompleks ədəddir. Əvvəlcə bu ifadəni sadələşdirək, daha sonra baxarıq. Bunu qoşmasına vuraq. 3 üstünə gəlsin i-yə vursaq, surət məxrəci. Onda olacaq 1 üstə gəl 3i vurulsun 3 üstə gəl i bərabər olacaq. Məxrəc olacaq 9 çıx i kvadrat. Surəti də açaq. 3 üstə gəl i üstünə gəl 3 9 i çıxılsın 3 üstünə gəl yazaq 3 i kvadrat bərabərdir. Demək, məxrəc oldu 10. Surəti də hesablayaq. Bu -3. Bu da müsbət 3. Bunlar getdilər. Surətdə qaldı i 9i. Deməli 10i. Sadələşdirsək i qalacaq. Deməli belə çıxdı ki 3z. Z-in əvəzinə a üstə gəl b-yi götürək. Üstünə gəl 4 vurulsun a minus b-yi bərabərdir i olmalıdır. Onda buradan belə qənaətə gəlmək olar ki, a sıfırdır. Nəyə görə sıfırdır? İndi yazaq 3a üstünə gəlsin 3b-yi üstünə gəl 4a çıxılsın 4b-yi bərabərdir i-dir. Burada 7a həqiqi hissəyə çıxılsın b-i isə xəyali hissəyə aid olur. Burada 0 üstə gəl 1i kimi başa düşə bilərik. Buradan belə çıxır ki, 7a sıfırdır. Yəni a sıfırdır. B-dəki mənfi b də 1-ə bərabərdir. B-dən -1-dir. A 0, b -1-dir. Onda xəyali hissənin əmsalını soruşurdu. -1 olacaq D variantı. 12-ci sual. Limit n yaxınlaşır sonsuzluğa. Bu kəsrin surət və məxrəcinə baxırıq. Ən böyük dərəcə. Bunu ümumi belə bir kökün altında yazaq. 3-cü dərəcədən kökün altına salaq. Məxrəci də yaza bilərik. 8n üstünə gəl 5-in kubu. Yuxarıda 64n kubu üstünə gəl 27n üstünə gəl 125. Surətin ən böyük dərəcəsi
n kubudur, məxrəcindən böyük dərəcəsi n kubudur. Sürət və məxrəci n kubuna bölmək lazımdır. Sürət və məxrəci n kubuna bölsək, kökün altında 64 üstünə gəlinsin. Burada 27 böl n kvadrat üstünə gəl 125 böl n kubu. Həmçinin məxrəcdə də bölsə, məxrəcdə n kubuna bölsə, n kubunu bu demək, mötərizənin daxilində yazsa belə 8n üstə gəl 5 bölünsün n-in kubu kimi yazaq. Limit n sonsuzluğa yaxınlaşanda 3-cü dərəcədən yuxarıda 64 üstə gəl 27 bölünsün n kvadrat üstünə gəl 125 böl n kubu. Məxrəcdə isə 8 üstünə gəl 5 bölünsün n-in kubu olacaq. Və burada n sonsuzluğa yaxınlaşanda bilirik ki 5 böl n, 27 böl n kvadrat və 125 böl n kubu sıfıra yaxınlaşacaq. Qalacaq kök altında 3-cü dərəcədən surətdə 64, məxrəcdə isə 8-in kubu. 8-in kubu bu da bərabərdir. 3-cü dərəcədən 64 8-in kvadratıdır. Bu da 8-in kubudur. Deməli 1 8 qalacaq. Bundan da 3-cü dərəcədən 2-də 1 çıxır. Cavab D variantı olar. 13-cü sual. ASB bərabər yanlı düzbucaqlı üçbucaqdır. Deməli bərabər yanlı düzbucaqlı üçbucaqdırsa, onda B bucağı da 45 dərəcədir və CAB bucağı da ümumi 45 dərəcə olduğuna görə CAD bucağına düşəcək 30 dərəcə. Bura 15 dərəcədir. Bura 60 dərəcə. Bura 60 dərəcə. AD 6 kök altında 6. 6 kök altında 6. Olarsa düzbucaq təpəsindən hipotenzə çəkmiş medianı tapın. Düzbucaq təpəsindən hipotenzə çəkmiş median. Hipotenzə çəkmiş hündürlüydür bu halda. Çünki bərabər yanlı düzbucaqlı üçbucaq. Tabi 30 dərəcə qarşısındakı katet hipotenuzun yarısına bərabərdir. Yəni bura olacaq 3 kök altında 6. 60 dərəcə qarşısındakı katet isə digər katetdən köklü 3 dəfə çoxdur. Bunu da kök altında 3-ə vursaq eləyəcək 3 kök altında 18. Yəni 9 kök altında 2. Bura oldu 9 kök altında 2. Demək 9 kök altında 2 bir katetdirsə, digər katetdə bərabər yanlı düzbucaqlı üçbucaq olduğuna görə 9 kök altında 2 olacaq. Onda hipotenuz katetlərin hər birindən kök altında 2 dəfə çoxdur, 18 olur. Hipotenzə çəkilmiş hündürlük isə hipotenuzun yarısı olduğuna görə bu halda median hündürlükdən bölən üstə düşür. Hipotenzə çəkilmiş median, hipotenzə çəkilmiş hündürlük və hipotenzə çəkilmiş tən bölən eyni bir parçadır və hipotenuzun yarısıdır. Yəni 9 olacaq 13-də cavab. 14-cü sual. ABCD düzbucaqlısında AY BD-yə perpendikulyardır. AY 12-dir. AY'nin uzunluğu 12 verilib. Sonra BY-ni verib 4. AC diaqonalının uzunluğunu tapın. Bu BAD üçbucağı düzbucaqlı üçbucaqdır. Düzbucaqlı üçbucaqda hipotenzə çəkilmiş hündürlük hipotenuzu bölən hissələr arasında orta mütənasibdir. Yəni AY-nin uzunluğu bərabərdir. Kök altında 4 vurulsun YD-nin uzunluğu. AY-nin uzunluğu 12-dir. Bərabərdir kök altında 4 YD-nin uzunluğunu n kimi işarə eləmişəm. Buradan alarıq ki, demək 144 bərabərdir 4n. N-i tapsaq eləyəcək 36. Diaqonalın uzunluğu isə BD diaqonalı da, AC diaqonalı da, düzbucaqlı da diaqonallar bərabər olduğuna görə 40 olacaq. Düzgün cavab D variantı. 15-ci sual. M parametrinin hansı qiymətində bərabərsizliyin həllər çoxluğu mənfi sonsuzluq mənfi 2, 8 müsbət sonsuzluq aralığı olar? Bu cür tapşırıqlarda nəyə fikir vermək lazımdır? Bilirik ki, kvadrat bərabərsizliyin həlli olan intervalların uc nöqtələrində verilmiş ədədlər bu bərabərsizliyə uyğun tənliyin kökləri olur. Yəni x kvadrat çıxılsın, mx çıxılsın 16 böyük bərabər 0 olubsa. Bunun sıfırları x kvadrat çıx mx çıx 16-nın sıfırları mənfi 2 və 8 olmalıdır. x1 bərabərdir mənfi 2, x2 bərabərdir 8. Çünki bərabərsizliyi həll edəndə onun köklərini tapıb qeyd edirik, daha sonra parabolanı çəkirik. Yəni belə deyək də, parabola çəkirik.
Burada 2 dənə kök alınır. 2 kök olmalıdır ki, belə bir aralıq olsun. Parabolanın qolları yuxarıdır. Bunun həllinin mənfi sonsuzluqdan -2-yə və 8-dən müsbət sonsuzluğa olmağı o deməkdir ki, bunun kökləri -2 və 8-dir. Bu aralıqda müsbətdir, bu aralıqda müsbətdir. -2, 8 arasında isə mənfi qiymət alır. Onda Viet teoreminə görə M bərabərdir x1 üstəgəl x2, bu da bərabərdir -2 üstünə gəl 8 bərabər 6 olacaq M. Cavab olacaq A variantı. 16-cı suala da baxaq. A parametrinin hansı qiymətinə tənin köklərindən biri 2 çıxılsın kök altında 3-dür. 16-da x kvadrat çıxılsın ax üstünə gəlinsin 1 şəklində yazaq bunu. Tənin bir kökü x1 bərabər 2 çıxılsın kök altında 3-dürsə, onda bu tənliyin ikinci kökü x2 bərabərdir 2 üstünə gəl kök altında 3 şəklində olmalıdır. Yenə Viet teoreminə görə x1 üstəgəl x2 bərabərdir a-ya və bu da bərabərdir 2 çıx kök altında 3 ilə 2 üstünə gəl kök altında 3-ün cəminə, bu da bərabərdir 4 olur. Cavab C variantı. 17-ci sual. Diaqonalları 6-8 olan rombun müstəvisinə aid olmayan A nöqtəsinin onun müstəvisinə qədər olan məsafə 1-dir. Şəkli çəkək. Xaricdə bir nöqtə götürülüb. Bu nöqtədən A nöqtəsindən rombun müstəvisinə qədər olan məsafə 1-dir. Bu məsafə 1-ə bərabərdir. AO məsafəsi. A nöqtəsinə rombun tərəflərindən bərabər məsafədə olarsa, rombun tərəflərindən bərabər məsafədədir. Məsafələrdən birini çəkirəm. Bərabər məsafədə olarsa, bu məsafəni tapın. Yəni, söhbət AB məsafəsindən gedir. Rombun diaqonalları 6-8 sonda 4A kvadrat bərabər D1 kvadrat üstünə gəl D2 kvadrat düsturundan və yaxud Pifaqor teoremi ilə də bunu yazmaq olar. 4 vurulsun A kvadrat bərabərdir D1 kvadrat 36, D2 kvadrat 64-dür. Onda 4A kvadrat bərabər 100. Buradan A-nı tapırıq. 25. Ondan da kök çıxacaq 5. A bərabərdir 5. A 5 olduğuna görə deməli rombun tərəfi 5-ə bərabərdir. Rombun tərəfi 5-dirsə, bu OB məsafəsi rombun daxilinə çəkilmiş çevrənin radiusudur. Yəni, onun hündürlüyünün yarısına bərabərdir. Rombun hündürlüyünü necə taparıq? Rombun hündürlüyün sahə düsturundan, yəni AH-a bərabərdir. Rombun sahəsi 2-də 1, D1, D2 düsturuna görə 24-ə bərabər olur. Deməli, tərəf 5-dir, hündürlük onda tapsaq buradan bərabər olacaq 4,8-ə. Hündürlük 4,8-dir. Rombun hündürlüyü 4,8 isə onda rombun daxilinə çəkilmiş çevrənin radiusu olacaq 2,4. Deməli, bura 2,4-dür. Bizdən AB məsafəsi soruşulurdu. Onda Pifaqor teoreminə görə AB məsafəsini tapsaq, AB-nin kvadratı bərabərdir 1 üstünə gəl 2,4-ün kvadratı. AB-nin kvadratı bərabərdir 1 üstünə gəl 5,76. AB-nin kvadratı oldu 6,76. Deməli, AB nəyə bərabər imiş? AB bərabər imiş 2,6-ya. Düzgün cavab Y variantı. 17-ci sual. 18-ci sual daha doğrusu. On 18-ci sual. Loqaritmik əsasdan x çıxılsın 3 üstünə gəl loqaritmik əsasdan x üstə gəl 5 bərabər loqaritmik əsasdan 9 tənliyini həll edin. Loqaritmaların cəmi hasilin loqaritmasına bərabərdir. Dəyişənin mümkün qiymətləri üçün. X çıxılsın 3 vurulsun x üstünə gəl 5 yaza bilərik bunu.
Bu bərabərdir loqaritm 2 əsasdan 9-a. Buradan alınır ki, x kvadrat çıxılsın. Üstünə gəl 2x çıxılsın. Üstünə gəl 2x çıxılsın 15 bərabərdir 9-a. Dəyişənin mümkün qiymətlər çoxluğunu əvvəlcə yazaq. Dəyişənin mümkün qiymətlər çoxluğu x 3-dən böyük olmalıdır və x mənfi 5-dən böyük olmalıdır. Buradan çıxır ki, x böyükdür 3 olmalıdır. Deməli, bu tənliyin 3-dən böyük olan kökünü tapmalıyıq. Alınmış bu kvadrat tənliyinin 3-dən böyük kökü. Tənliyi əldə eləyək. X kvadrat üstünə gəl 2x bərabərdir. 15-i digər tərəfə keçirsə 24. Hər tərəfə 1 əlavə eləsək, olacaq x üstə gəl 1-in kvadratı bərabərdir 25. Onda x üstə gəl 1 bərabərdir 5-ə və x üstə gəl 1 bərabərdir mənfi 5-ə. X bərabər 4 və x bərabər mənfi 6 alınır. Amma mənfi 6 kənar kökdür. Səbəbi də 3-dən böyük olmamasıdır. Düzgün cavab D variantı olar 18-də. 19-cu sual. A parametrinin hansı qiymətində funksiyası üçün f'1 9-a bərabər olar? Funksiyanın əvvəlcə törəməsini tapaq. f'(x) bərabərdir. Nisbətin törəməsi düsturuna görə surətin törəməsi, yəni 3a, vur məxrəc. Üstünə gəl, məxrəcin törəməsi, yəni 2x, çıxılsın daha doğrusu. Məxrəcin törəməsi vur, surət, böl məxrəcin kvadrat. Biraz sadələşdirək bunu. Olacaq 3ax kvadrat üstünə gəl 9a, çıxılsın 6ax kvadrat bölünsün. X kvadrat üstünə gəl 3-ün kvadratı bərabərdir 9a çıxılsın 3ax kvadrat böl x kvadrat üstə gəl 3-ün kvadratı. f'1 9-a bərabərdir. Bunda dəyişən yerinə 1 yazaq. 9a çıxılsın 3a bölünsün 1 üstə gəl 3-ün kvadratı bərabərdir 9 olmalıdır. Buradan tapırıq ki, 6a bölünsün 16 bərabər 9. Demək, a bərabərdir 16 vurulsun 9 bölünsün 6. Bunu da ixtisar aparsaq 3-ə 3 dəfə, 3-ə 2 dəfə, 8 dəfə a tapılar 24. 19-cu sualda cavab olacaq D variantı 24. 20-ci sual. Torbada 5 ağ 6 qara kürəcik var. Təsadüfi seçilmiş 3 kürədən ikisinin eyni rəngli olması hadisəsinin ehtimalını tapın. 3 kürədən ikisinin eyni. Deməli, ağ 5 kürə var. Qara 6 kürə var. Təsadüfən 3 kürə seçilir. Bu 3 kürəcikdən ikisinin eyni rəngli olması. İkisinin eyni rəngli olması nə deməkdir? Deməli, burada 2 hal var. Birinci hal odur ki, ya ikisi ağdır, bir qaradır və ya ikinci hal budur ki, ikisi qaradır, biri ağdır. Bu iki hala baxmalıyıq. Mümkün halların sayı 3 kürədən kombinzon 11 kürədən 3 kürəni bu qədər üsulla seçmək olur. Kombinzon 11 elementdən 3. Əlverişli halların sayı olacaq. Birinci hal üçün olacaq kombinzon 5-dən 2-yə vurulsun kombinzon 6-dan 1-ə və ya kombinzon 6-dan 2-yə vurulsun kombinzon 5-dən 1-ə bərabərdir. Kombinzon 5-dən 2-yə hesablayaq bunu. 5-dən 2-yə 5 vurulsun 4 bölünsün 2 10. 6-dan 1-ə 6 deməkdir. 6-dan 2-yə 6 dəfə 5 30 bölü 2 15. 5-dən 1-ə də 5 eləyir. 11-dən 3-ə hesablayaq bunu bir qıraqda. 11 faktorial bölünsün 3 faktorial vurulsun 8 faktorial. 8 faktorial 11 faktorial ixtisar getsə qalacaq burada 9 10 11. Onu da 6-ya böləndə 15 vurulsun 11 qalacaq. 15 vur
11. Bu da bərabərdir. Yuxarının hesabı 60 və 75 eləyəcək 135 bölünsün 15 vur 11. Burada 15 135-nə ixtisar gedəcək. Deməli, neçə dəfə bölünür? 9 dəfə. Cavab olacaq 11-də 9. D variantı. Növbəti 21-ci sual. X natural ədəd A və B boş olmayan bir-birindən fərqli çoxluqlardır. Euler-Venn diaqramında bu verilənləri təsvir edir. Deməli, A və B çoxluqlarından söhbət gedir. A çoxluğu, B çoxluğu. A-nın B-dən fərqli elementlərinin sayı 4x çıxılsın 9. Kəsişmədə 5 element. B-nin A-dan fərqli elementlərinin sayı 3x üstə gəl 1. Birləşmənin ən kiçik qiymətini tapın. Birləşmə elementlərin sayının ən kiçik qiymətini tapın. Onda burada birləşmə elementlərinin sayı ola bilər 7x üstünə gəlinsin çıxılsın 3. 7x çıxılsın 3 birləşmə elementlərin sayı. N-in ən kiçiyi, deməli NA birləşir B-nin ən kiçik qiymətini soruşur. Bunun ən kiçik olması üçün birinci növbədə burada NA birləşir B üçün baxanda belə fikirləşmə olar ki, səhvən NA birləşir B-nin elementlərin sayını tapmaq üçün biz x-in yerinə 1 yazsaq ən kiçik olar. Lakin x-in yerinə 1 yazanda burada 4x çıxılsın 9 bu natural ədəd olmur. Say natural ədəd olması üçün gərək 4x minus 9 da natural ədəd olsun. Burada x-in hansı ən kiçik qiymətindən mümkündür? Burada x-in ən azı gərək 3 qiyməti olsun ki, bu mümkün olsun. Ona görə də birləşmənin elementlərinin sayının ən kiçik qiyməti soruşursa, burada x-in yerinə 1 yox, 3 qoyub hesablayaraq. 3 qoysa burada eləyəcək NA birləşir B bərabər olacaq ən azı 3 dəfə 7, 21, 21-dən 3 çıxsa 18. Cavab Y variantı. 22-ci sual. Bir hədlisinin qüvvəti 32 olarsa üstəgələn cəmini tapın. Bir hədlinin qüvvəti 32 olarsa, qüvvətinin 32 olması üçün birinci A üstü, bunu standart şəkildə gətirək. 4də 1 A üstü 8n, B üstü 4m vurulsun. 5də 3 üstü 2m vurulsun. B üstü 4m. Olacaq 4də 1 vurulsun. 5də 3 üstü 2m. Bu əmsalda olacaq. A üstü 8n, B üstü 12m. B üstü daha doğrusu 8m. 8m. Qüvvəti 32 olarsa, qüvvətinin 32 olmağı o deməkdir ki, 8n üstünə gəl 8m gərək 32 olsun. Hər tərəfi 8-ə bölsək, n üstə gələn bərabərdir 4 olar. Düzgün cavab B variantı. 23-cü sual. Kök altında x kubu üstünə gəlsin 6 bərabər üstünə gəl kök altında x kubu çıxılsın 3 bərabərdir 9. Kök altında x kubu üstünə gəl 6 çıxılsın kök altında x kubu çıxılsın 3 ifadəsinin qiymətini hesablayın. Bu ifadəyə bir B deyək. Bunları tərəf-tərəfə vuraq bir-birinə. Tərəf-tərəfə vursaq olacaq x kubu üstünə gəl 6 çıxılsın x kubu çıxılsın 3 bərabərdir 9b. Mötərizələri açıq islah eləyək. Bərabər 9b. Deməli 9b bərabərdir 9-a. B-ni taparıq 1. Deməli bu ifadənin qiyməti 1-ə bərabər olacaq. 23-də cavab 1. 24-cü sual. AB-yə paralel olarsa BK şüası AB bucağının tənböləni KDF 55 dərəcə. KDF 55-dirsə onda CDB də 55 dərəcə olacaq. ACF 130 dərəcə, ACF 130 dərəcə. Onda
burada şərtə görə AB-yə tənböləndir. Tənböləndirsə, onda bu bucaqların ikisi də eynidir. Və CDB bucağı ilə DBY bucağı çarpaz olduğuna görə DBY bucağı 55 dərəcə olacaq. Onda digər bucaqda 55 olur. ABD bucağı da 55 olur. Onda ABCD dördbucaqlısının daxili bucaqların cəminin 360 olması üçün bizdən soruşulan BAC bucağıdır. Onda BAC bucağı bərabərdir. 360-dan çıxarıq. 360-dan çıxarıq. 130, 55, 55-in cəmi. Yəni 360-dan çıxarıq. 130-un üstünə 110 gələri eləyəcək 240. Bu da bərabərdir 120 dərəcə olacaq cavab. 25-ci sual. K parametrinin neçə tam qiymətində funksiya bütün ədəd oxunda təyin olunar? Bütün ədəd oxunda təyin olunur. Deməli, bütün ədəd oxunda təyin olunması üçün loqaritmik funksiya şəklində verilib. Onda belə çıxır ki, deməli, x kvadrat çıx kx üstə gəl 9 ifadəsinin qiyməti həmişə müsbət olsun. Bu da həmişə müsbət o zaman olur ki, burada a müsbətdir, yəni x kvadratın əmsalı müsbətdir, kvadrat üçədlidir. Onda gərək bunun diskriminantı da müsbət olsun, diskriminantı mənfi olsun daha doğrusu. Diskriminant mənfi olsun ki, bu ifadənin qiyməti deməli, həmişə təyin olunsun. İfadə həmişə təyin olunsun. Deməli, k kvadrat çıxılsın 36 oldu diskriminant. Diskriminant şərtə görə kiçikdir 0 olmalıdır. Şərtə əsasən kiçikdir 0 olmalıdır. Onda buradan alarıq ki, k daxildir. Mənfi 6, 6 arasına. Neçə tam qiymətindədir? 6 çıxılsın mənfi 6, üst çıxılsın 1, bərabərdir 11 dənə tam qiymətində bu mümkündür. Cavab eləyəcək 25-də 11. 26-cı sual. Sinus 3x çıx kosinus 3x bərabər 0 tənliyinin 0 parçasına daxil olan köklərinin sayını tapın. Sinus 3x çıxılsın kosinus 3x bərabərdir 0. Bu bir cins tənliyidir. 0 pi parçasında köklər soruşulur. Bu tənliyin hər tərəfini biz kosinus 3x-ə bölsək, alarıq tangens 3x çıxılsın 1 bərabərdir 0. Deməli, tangens 3x bərabərdir 1. 3x bərabərdir tangens 1-i alır. Pi bölünsün 4, üstünə gəl. Pi k, k daxildir z. X-i tapsaq buradan eləyəcək pi bölünsün 12, üstünə gəl, pi k bölünsün 3. 0 pi arasında köklərin soruşur. 0 pi arasında köklərin qiymət verib tapmaq olar və yaxud belə eləmək olar. X 0 piyə daxildirsə, x pi bölü 12 üstünə gəl, pi k bölü 3 olduğuna görə bunu daxil eləsək 0 pi aralığına. Hər tərəfi vururam. 3 bölünsün, 12 bölünsün piyə. 12 bölünsün piyə vuraq hər tərəfi. Daha sonra hər tərəfdən 1 çıxaq. Hər tərəfdən 1 çıxaq. Hər tərəfi 4-ə bölək. Hər tərəfi 4-ə bölsək, mənfi 4-də 1 ilə 4-də 11, yəni 2 tam 4-də 3. Daxil olan köklənsə, burada neçə dənə tam ədəd varsa, o qədər kök var. Burada daxil olan tam ədədlərin sayını tapsaq, deməli, axırıncı daxil olan tam ədəd 2-dir və ən kiçik k-nın qiyməti isə burada 0-dır. 0 və 2 daxil olmaqla neçə tam ədəd edir? 2-dən 0 çıxıb üstünə 1 gəlsə 3 dənə tam ədəd olacaq. 27-ci sual. Sahəsi S, perimetri P olan oxşar ABS və A1B1C1 üçbucaqlarında AB 6, A1B1 8 olarsa uyğunluğu müəyyən edin. Onda A1B1-in
AB-yə nisbəti bərabərdir 8-in 6-ya, yəni 4-ün 3-ə nisbətinə. Bunda perimetrlərin nisbəti də, yəni P1-in də P-yə nisbəti, bu da 4 bölünsün 3 eləyəcək. Qaldı orada sahələr nisbəti. S1-in S-ə nisbəti, bu da bərabərdir 16 böl 9, yəni 4 böl 3-ün kvadratı, 3-də 4-ün kvadratına. Birinciyə baxaq, ABC-nin sahəsi 36-dır. ABC-nin sahəsi S olsa, S 36-dırsa, onda S1 bərabərdir. S1-i tapanda buradan alırıq ki, S1 bərabərdir. S-i vurmalıyıq 9-u 16-ya. 9-u 16-ya vursaq 36-nı. 36 vurulsun 9-da 16, bu bərabər olacaq 4 dəfə 64-ə. Perimetrini də tapaq bu hal üçün. P bərabərdir 18 isə, onda P1 bərabərdir 18-i vurarıq bu dəfə 3-də 4-ə. Bir dəfə 6 dəfə, 6 dəfə 4, 24 eləyəcək. İkinci hal sahə verilib 27, S bərabərdir 27-dirsə, onda S1 bərabərdir 27 vurulsun 9-da 16, bu bərabərdir 1 dəfə 3 dəfə 48. P bərabərdir 12-dir, onda P1 bərabərdir 12 vurulsun 3-də 4-ə, 12-ni 3-də 4-ə vursaq eləyəcək 16. Sonra üçüncü üçün S 45-dir. Onda S1 bərabərdir 45 vurulsun 9-da 16-ya. Bir dəfə 5 dəfə, 5 dəfə 16, 80. Və üçüncüdə perimetr, daha doğrusu perimetri bərabərdir 15-dirsə, onda P1 bərabərdir 15 vurulsun 3-də 4-ə. Bir dəfə 15 5 dəfə, bu da 20-yə bərabər oldu. İndi uyğunluğa baxaq. 1-ə uyğun, deməli sahəsi 64-dür. A variantı 1-ə uyğun olur. Perimetri 24-dür. Perimetri 24-dür, bu da 1-ə uyğun olur. Sahəsi deməli 80-dir. Bu uyğun olacaq 3-ə. 3-ə uyğun B variantı. Perimetri 16-dır. Bu 2-yə uyğun olacaq. D variantı 2-yə uyğun olacaq. Situasiya suallarına baxaq. Su çəninin kənarları radiusu 1 metr olan 2 yarım kürədən, orta hissəsi hündürlüyü 6 metr olan silindirdən ibarətdir. Boş su çənini A kranı 4 saata doldurur. Tam dolu olduqda B kranı isə 6 saata boşaldır. Çənin həcmini hesablayın birinci soruşulur. Çənin həcmini hesablamaq üçün biz burada 2 dənə yarım kürəni götürməliyik. Yəni 1 dənə tam kürə və bir də silindrin həcmini hesablayıb toplamalıyıq. Silindrin radiusu kürənin radiusuna bərabərdir. Oturacaqları ortaq olduğuna görə yarım kürə ilə 1 metr, 1 metr. Hündürlüyü isə 6-dır silindrin. Onda V çən bərabərdir. V bir bütöv kürə, 2 yarım kürəni toplasaq, həcmini toplasaq, bir bütöv kürənin həcmi eləyəcək və bir dənə də silindrin həcmi toplayaq. Kürənin həcmi 3-də 4, pi vurulsun r-in kubu, silindrin həcmi pi r kvadratdır, pi r kvadrat h-dır. Toplasaq 3-də 4, pi-nin əvəzinə 3, radiusun əvəzinə 1, deməli burada da pi-nin əvəzinə 3, r-in əvəzinə 1, h-ın da əvəzinə 6 götürsək, hesablasaq bunları, bu olacaq 4, üstünə gəlinsin 18 bərabərdir 22 kub metr. 28-ci sualda düzgün cavab olacaq 22 kub metr. 22 kub metr. 29-cu suala baxaq. A kranı çənin yarısını su ilə doldurduqdan sonra B kranı işə salınarsa çən neçə saata dolar? Deməli, birinci kran, yəni A kranı deyək ona, A kranı çəni 4 saata doldururdu, 4 saata. B kranı isə çəni 6 saata boşaldırdı. 6 saata bu boşaldır, bu doldurur. Bir A kranı çənin yarısını su ilə doldurduqdan sonra B kranı işə salınarsa çən neçə saata dolar?
Deməli, akranı artıq çənin yarısını doldurub. Yarısını doldurursa, deməli 1 saata akranı çənin 1/4-ni doldurursa, onda 2 saata çənin bu 2/1 hissəsini doldurur. Deməli, akranı artıq 2 saat işləyib. Bundan sonra B kranı deməli işə salınarsa, çən neçə saata dolar? B kranı da işə salınarsa, onda B kranı A kranı ilə birlikdə işləyəcək. Bunlar ikisi 2/1 hissəsini artıq doldurub A kranı üstünə gəl. Neçə saat birlikdə işləyəcəklər hələ bilmirik. Bunu belə yazaq. 4x üstünə gəl 6x. Çıxılsın 6x. Yəni A kranı x saata 4/1-in 4x hissəsini, B kranı isə 6 saata 6x hissəsini boşaldacaq. A kranı dolduracaq, B kranı boşaldacaq və bütöv çən dolacaq, yəni bərabərdir 1. Buradan x-i tapaq. 2/1 üstünə gəl 12/1 x bərabərdir 1. 12/1 x bərabərdir 2/1. Buradan x-i taparıq 6. X bərabərdir 6 saat. Deməli, çən 2 saatda akranı işləmişdi deyə, çən ümumi 2 üstünə gəlsin 6 bərabərdir 8 saata ümumi çən dolacaq. 30-cu sual. A və B kranları eyni zamanda işləyəndə 1 saata çəndəki suyun həcmi nə qədər artar? Suyun həcmi nə qədər artar? Deməli, situasiyaya əsasən A kranı 1 saata çənin 1/4 hissəsini doldurur. B kranı isə 6/1 hissəsini boşaldır. 1 saat işləsələr, bu 4/1 hissəsini dolduracaq, bu 6/1 hissəsini boşaldacaq, qalacaq 12/1 hissə. Deməli, 1 saata çənin 12/1 hissəsi qədər su dolacaq çənə. 12/1 hissəsi qədər artar, başqa sözlə. İndi bizdə hissə ilə yox, nə qədər soruşur. Çənin həcmi biz hesablamışdıq 22 kub metr. Deməli, 1 saat ərzində 22 kub metrin 12/1 hissəsi qədər artacaq çəndəki su. Bu da olacaq 22 bölünsün 12. İxtisar aparaq 11 dəfə, 6 dəfə, 1/6/5. 30-cu sualda düzgün cavab 1/6/5 olacaq.